Ümumiyyətlə, yaxşı oyun oldu. Yəni 2-0'dan oyuna pis başladıq. Çox pis başladıq. Çox asan gol bıraxdıq. Amma oyunun gedişində toparlandıq. Hesabı bərabərləşdirdik. Bugün məcburi əvəz etmə də hardasa bizim planlarımı pozdu. 10 nəfərlə qaldıq. Artıq məcburi heç olmasa HSC-yə nail olmaq istəyirdik. Bununla belə Qarabağ komandasını təbrik edirəm. Bugün yaxşı futbol göstərdi hər iki komanda. Fikrimizə biz heç də ilk 6-da oynayan komandalardan zəif komanda deyilik. Biz də bugün oyunumuzla göstərdik ki, ilk 6-lığa layiq olan komandayıq. Növbəti oyunlarda Qarabağ komandasına uğurlar arzu edirəm. Sual var. Birinci sual.